Respublikada silosluq qarğıdalı biçini davam edir. Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə Ağdaş rayonunda təkrar qarğıdalı əkinlərinə və heyvanlarlıqda sulu şirəli yem qrupuna aid olan qarğıdalı silosunun hazırlanması texnologiyasına həsr olunmuş açıq tarla müşavirəsi keçirilib. Müşavirədə çıxış edən Kənd Təsərrüfatı Nazirliyinin Mərkəz aparatının rəhbəri Rafael Quliyev bildirib ki, taxıl biçinindən sonra təkrar əkinlərin aparılması fermerlərə gəlirlərini artırmağa, bir ildə iki dəfə subsidiya almağa, eyni zamanda torpaqlardan daha səmərəli istifadə etməyə imkan verir. Taxıl biçini ilə növbəti mövsüm payızlıq əkinlərə qədər olan müddətdə sahədə silosluq, qarğıdalı yetişdirilməsi, heyvandarlıq təsərrüfatlarının sulu şirəli yemi olan tələbatının ödənilməsini və qidalı yemlə təminatını yaxşılaşdırır. Daha sonra fermerlər üçün qarğıdalı silosu və onun əhəmiyyəti mövzusunda təqdimat keçirilib. Qeyd olunub ki, silos bütün fəsillərdə, o cümlədən qış fəslində təzə otu əvəz edə bilir. Silosun qida dəyəri dəyişmir və hava şəraitinin dəyişməsi onun tərkibinə təsir göstərmir. Silosun bütün hissələri yem üçün yararlıdır və tullantısı yoxdur. Müşavirə iştirakçıları təkrar qarğıdalı əkini sahəsində müasir texnikalar vasitəsilə biçim prosesini izləyiblər. Azərbaycanda heyvanların başlarına göre istehsal olunan silos yetərincə deyildir və növbəli əkin sistemində silosluq qarğıdalının xüsusi əhəmiyyəti vardır. Bununla əlaqədə fermerlərə geniş məlumat verilmişdir ki, növbəli əkin zamanı heyvanların yem bazasını qışlamaq üçün hazırlanmasında silosluq məhsulların, yəni yem bitkilərinin əkinlərini həyata keçirsinlər. Sulu şirəli yemlərin sərsində qeyd etməliyəm ki, silosluq qarğıdalının əhəmiyyəti o dərəcədədir ki, onun tərkibindəki konservləşdirilmiş protein, vitaminlər, mineral maddələr süd məhsulunun artırmasında xüsusi rol oynayır. Belə ki, əgər cins mallardan adi yemləmə rasionu ilə 20-22 litr süd əldə edilirsə, qışlama dövründə silosdan istifadə etməklə süd məhsullarını 25-35 litrə qədər artırmaq olar. Eyni zamanda heyvanların sağlamlığı baxımından da silosluq qarğıdalının və sulu şirəli yemlərin tətbiqi çəkilən maya dəyərinin xərclərini azaltmaqla təsərrüfatların iqtisadi səmərə əldə etməsinə səbəb olur. Qeyd edək ki, təkrar qarğıdalı əkin aparan fermerlər hər hektardan orta hesabla 40-60 ton məhsul götürürlər.